Bədənlərimi yum açıyorum. Yum olur, açmaq istəyən açılmır, elə. Bir vaxt olur, tutulur, bak, atlağın da qalır belə. Eləncəyən, belə açırsan. Əlində güçsüzlük var. Var, belə. Yer işində də zəiflik var da, rahat gəzə bilmirsən. Pilekanca çıxa bilirsən. Xeyr, pilekanda gəlir, asil yapışam çıxam, ya da məzə əlimi yapışam çıxam. Başında, boynunda... Son vaxtda bir 15 gündə boynumda bu da ağrı belə gəlir. Belə aşağı eləndən sən boynum ağrıyır. Yuxarı eləndə misalsın çox. Əlini qollarını çox yuxarı qaldıram. Sən qaldır, bundan artıq elə ki, qaldır. Qaldır görəyin də nə qədər qaldıra bilirsin. Sən bundan artıq gözünü açsın. Qalxmır yuxarı. Yaxşıdır, fikir versən, burada çünkü var. Başını bir tərəfə döndür, getmir yaxşı. Obsi tərəfə döndür, getmir. Boyun fərqlərində də ayaqqabı var. Var. Kifoz artır. Bunları yuxarı qaldır indi. Ondan artıq belə. Yox. Zaten de ben sonra suya bir de qaldır görüm. Yüksən gerek güc eləyəsən ki, bir dönə qalsın. Yaxşı. Əzərlərində də zəifliyim var. Bu əsərlərin qoşdu. Hamısı qoşdu. Hissiyatınız yaxşıdır. Yapatırım. İçsin, içsin. Doğru hocam. Doğru Vizza, Axsıran, Pozava kimi şeydir. Mən bu Bakının çox hospitallarında olmuşam, özel hospitallarda, özel hamısının da bütün analizlerinden geçmişim, mənə düzgün diagnoz koymadılar. Malacım da nəbim səhv getdi. Ancak bu Aygün xanımın yanına gələndən sonra, onu da internetten götürdüm adını, gördüm 32 ildir təcrübəsi var. Gəldim onun malacısından sonra müəyyən qədər xəstəliyimə xeyir olub. İndi yaxşıdır, bir qədər gelişimdə misal üçün rəlləyiş var. Görürəm ki, bu iğnə dərmanlar da xeyir edir. Herhalde inşallah xeyir də olar. Bəli, sizdə irsi xəstəlikdir də, gələndə qollarınızı qaldıra bilmirdiniz, üzü. İndi qaldır görüm qollarımı. Qollarımı, əllərimi aça bilmirdim, tutulurdu. Yerişin də çətin idi. Aha. İndi o biraz əvvəlkinə nisbətən yaxşılaşmanı hiss edirsiniz. Lap yaxşı. Mən də təkrar gəlmişəm yanınıza. Allah qoysa gələn səfər bir də çəkəcəksiniz. Ey görəyin nəvəniz nədir? Deyir ki, ummalı gəlmə yumağa gedirəm. Deyir ki, demə mənə fikir verilmiş. Həmişə əsa ilə gedirdin, indi əsasız gəzirsən. Əsasız gəzirsən. Deməli bizi aldadırdın baba. Yəni mağala indi getmişəm. Nə bir yaxdan gedə bilmirəm. Görsən yəni malcə əsasında artıq əsanı əlindən qoymusan, yavaş-yavaş gəlsən. Bizdə irsi əzələ sinir deməli patologiyası var. Ona görə də düzü biz zəmanəyə başlayanda biraz tərəddüd elədik ki, effekt nə dərəcədə olacaq. Avtomatik olaraq, yəni gördüyümüz patologiya uyğun malcələr təyin elədik. Ay maşallah. Həqiqətən qabaq heç belə gəzə bilmirdim. Yox, yaxşı.